Şəki şəhərində yerləşən Heydər Əliyev mərkəzində Azərbaycanda təhlükəsizlik orqanlarının yaranmasının 100 illiyi, ümumili lider Heydər Əliyevin təhlükəsizlik orqanlarında fəaliyyəti və rolu mövzusunda tədbir keçirilib. Tədbir iştirakçıları əvvəlcə Ulu Öndərin abidəsi önünə gül dəstələri düzərək xatirəsini ehtiramla yad ediblər. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlanan tədbirdə ölkəmizin suverenliyi və ərazi bütövlüyü uğrunda şəhid olanların xatirəsi bir dəqiqəli sükutla yad edilib. Tədbirdə Ulu Öndər Heydər Əliyevin dövlət təhlükəsizliyi orqanlarındakı fəaliyyətinin bir sıra məqamlarını əks etdirən film nümayiş olunub. Toplantıda çıxış edənlər ölkəmizdə dövlət idarəçiliyi sisteminin təşkili çərçivəsində Azərbaycan Xalq Cümhuriyyətinin yaratdığı çox mühüm təsisatlardan birinin milli təhlükəsizlik orqanlarının olduğunu bildirib. Xüsusi xidmət orqanlarının ötən dövr ərzində böyük inkişaf yolu keçərək fəaliyyətinin təkmilləşməsində və müstəqil dövlətimizin milli təhlükəsizliyin qarantına çevrilməsində ümumili lider Heydər Əliyevin müstəsna rol olduğu diqqətə çatdırılıb. Sonra Azərbaycan Xüsusi Xidmət Orqanları Veteranları Birliyi İdarə Heyətinin üzvü Əli Orucov, şəhid anası Dursun Cavadova və başqaları təhlükəsizlik orqanlarının fəaliyyətinin xalqımızın milli maraqları baxımından düzgün istiqamətləndirilməsi, milli kadrların bu orqanlarda yerləşdirilməsi ilə bağlı göstərdiyi səylərdən söz açıb. Məktəblilərin hərbi vətənpərvərlik ruhunda hazırladığı ədəbi bədii kompozisiya alqışlarla qarşılanıb.